Brüsseldə keçirilən NATO-ya üzv ölkələrin müdafiə nazirlərinin toplantısında iştirak edən Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akarla Yunanistan Müdafiə Naziri Nikos Panagiotopoulos arasında görüş baş tutub. Hulusi Akar Yunan həmkarına iki qonşu ölkə arasında gərginliyin aradan qaldırılmasının vacibliyini vurğulayıb. O, Yunanistan qırıcılarının sərhədləri pozmasının qəbul edilməz olduğunu bildirib. Görüşdən sonra mətbuat konferansı keçirən Türkiyəli nazir müzakirələrlə bağlı Yunan tərəfinə təkliflər paketi ünvanladığını deyib. Sorun var mı Türkiyə ilə Yunanistan? Var. Ne yapacağız? Çözelim. Konuşalım, çözelim. Ne var? İstişare görüşmeler var. Ne var? Efendim, deconfliction var. Ne var? Conflict building measures var. Bir güvenlik, güven ve güven artıcı önlemler var. Ve buyurun, 3 tane kanal var. Bunları konuşalım, görüşelim. Efendim, problemlerimizi çözelim.